Dostlar, sizin diqqətinizi yeşil dairəsindən bir dostlar, 82 saylı imişli saatlı seçki dairəsindən hakimiyyət Salahlı Səyyad Adiloğlunu Səyyad Aranlı adı ilə tanınır cəmaat arasında deputat təyin etmək istəyirlər. Bu adamın haqqında nələr mənə yazdılar, nələr dedilər? Bu adamı dini qurumlarla iş üzrə Dövlət Komitəsi sədrinin birinci müavini təyin ediblər. Baxın, Araqçan adamı dinə rəhbər qoydular. Bu deyil, sənin dövlətin idarəsi prinsipləri budur. Faşəni əxlaqlı qadınlar məktəb direktoru təyin edirlər. Başa düşürsünüz? Faşəni əxlaqsız qadını, namuslu qadınlara gətirilə qoydular məktəb direktoru. Ana olmayanı, bir kişinin qadını olmayanı, uşaqdan olduğunu, ər-arvad ailə münasibətləri nə olduğunu anlamayanı gətirib qoyurlar qadın ana nəbinin komitəsinin sədri. Başdan ayağa korrupsiyanın içində olan, özü rüşvət alan bir adamı gətirib qoyurlar baş prokuror. Kamil Əliyev dana başa. Ölkə belə idarə olunur. Baxın, 82 saylı İmişli dairəsinin, İmişli cəmatı, siz mənə yaxşı tanıyırsınız. Orada mənim xeyli dostlarım var. Orada mənim qohumlarım da var dostlar, İmişlilə. Diqqətən baxın, sizi görün necə alçalıb təhqir eləmək deyirlər. Təsir yox. Həm də sizin simanızda bir Azərbaycan xalqını. Salıb boynuna sinəsində daşıyır başını dikir başağı qan tox bir qarnı aç yalavac sarıl adam al kimi işləyir yedirir zalımları öldürsə bir qarın yeməyə möhtac dinməsə olmur kimsə başına çəkilir hər ac dünya çata çata insanlıqsa bata bata hükümdarlar oyundadır yalan dolu bir sifir sərbaz hara baxırsan ah nalə sübut üstə isə sən gülə vurur bəxalar delatın üstündə xeyir dua verməyi dərd qorqut ay elat mənim çox dərdim var səndən sarı bir küçinimdə daşıyıram sensinəndə daşıyanları hüküm çox ağırdır götür üstündən qır əlindəki çilovları at şıllı günlərə aydın sabahlara çat dostlar, deməli, seçki ilə bağlı söhbətlərimizə YouTube-da hal-hazırda bizi 1127 nəfər izləyir, TikTok-da 142 adam. Sizcə tali yüklü bir mövzuya, bizim parlament, bizim qanunverici orqanın tali, dövlətimizin tali əlin olur. Adamların marağının bir az olmasının səbəbi nədir? Məsələn, mən fikirləşirdim ki, Azərbaycan ailəsinin üzvləri, hər bir adam özü ilə bir-iki nəfəri də bugün dünən gətirəcəkdilər ki, bəs seçki ilə bağlı da müzakirələr gedə baxaq. Bunun səbəbi nədir belə? Bu millət doğrudan ölübdür. Bu millət doğrudan namusunu atıb itə, başa düşmürəm mən. Doğrudan bu millət üçün artıq əhəmiyyəti yoxdur ki, bunun parlamentinizə formalaşacaq, bunun gələcəyiniz olacaq. Nə baş verir dostlar? Mən bilmək istəyirəm. Bu gün ayın 28-idir. 2 gündən sonra taleyimiz həll olur.